Salam əziz cavanlar, yenidən sizinle mən Nərmin Cəfərovam. Bugün ikinci videomuzda işıq barəsində danışacağıq. Gördüyünüz kimi əlimdəki işıqdır və studiyamızda sırf qaranlıq moduna girmişik ki, sizə işığı daha yaxşı başa sala bilək. Keçən videomuzda da qeyd etdiyim kimi, fotoqrafiya işıqla çəkirəm deməkdir. Bizim fırçamız məhz budur. Işıq olmadığı təqdirdə, yəni şəkil yox kimi bir şeydir. Bugün mən sizə portret çəkim haqqında danışacağım. Bildiyimiz kimi, portretdə biz üz cizgilərini önə çıxardığımıza görə işığı düzgün vurmağımız lazımdır. Və ən əsas portretdə daha çox portretə baxdığımız zaman modelin gözləri bizi daha çox cəlb edir və buna görə də işığı qurduğumuz zaman sırf gözə də nəzər yetirməliyik ki, gözün içi düzgün işıqlansın. Əlimdə gördüyünüz işıqdan mən bugün istifadə edəcəm. İşığı biz hansı dərəcədən qururuqsa, üzümüzdə fərqli ifadələr, fərqli cizgilər yaranacaq. Məsəl üçün, deyək ki, mən işığı altdan qursam, mənim üzümdə çox vahiməli bir görüntü yaranacaq. Əgər biz işığı tam təpədən qursaq, gördüyünüz kimi gözümüzün altında kölgələr əmələ gələcək. Ona görə də işığı düzgün dərəcədən, düzgün bucaqdan qurmaq lazımdır ki, belə hallarla rastlaşmayaq. Adətən portret çəkimində işıqlar 45 dərəcədən qurulur və bu da bizim üzümüzün düzgün işıqlanmasına, düzgün cizgilər əmələ gətirməsinə kömək edir. Əlimizdə nə qədər işıq olsa, bu bizim bir o qədər xeyrimizədir. Amma bir halda ki, biz o işıqlardan düzgün şəkildə istifadə edirik. Hal-hazırda mənim əlimdə bir işıq var və mən bu işıqla portret çəkməyə çalışacağım və mən işığı düzgün ayarlamalıyam ki, üzümdə kölgələr, qeyd etdiyim kimi həmin gözaltı kölgələr, cizgilər düzgün düşsün. Gördüyünüz kimi üzümün bir hissəsi işıqlanır. Mən buna görə həm pozanı dəyişə bilərəm, işığın istiqamətini dəyişə bilərəm. Amma qeyd etdiyimiz kimi biz portret çəkiriksə, işığımız 45 dərəcədən düşsə daha məqsədə uyğun olar. Üzümün bir hissəsi işıqlandığına görə mənə ikinci işıq lazımdır və mən bunun üçün digər işığımı yandırıram. Və iki işığın yaratdığı effekti sizə göstərəcəm. Çalışırıq ki, üzdə kölgələr yaranmasın. Gördüyünüz kimi kontur ışığı bizim üzümüzün digər hissəsini ortaya çıxarır və portretimiz demək olar ki, işıq cəhətdən tamamlanmış sayılır. Hər birimizin evində bu işıqlardan olmaya bilər. Bu halda bizim köməyimizə təbii işıq çatacaq və təbii işıq qeyd etdiyim kimi gün işığı, günəş işığından, günəş şualarından da istifadə edərək yaradıcı şəkillər alındıra bilərsiniz. Onu da qeyd etmək istərdim ki, əgər gün şuaları, günəş şuaları çox sərt şəkildə pəncərədən yansıyırsa, bunun üçün bizə adi bez yaxud pərdədən istifadə edərək işığın daha yumuşaq şəkildə yansımasına kömək edə bilərsiniz ki, bu da sizin üzünüzdə daha yumuşaq effektlər, cizgiləri daha yumuşaq şəkildə əmələ gətirsin. Məsələn, mənim işığımda lampanın üzərinə keçirilmiş bez, buna softbox deyirik, həmin işığı çox yumuşaq şəkildə ötürür. Mən indi sizə göstərmək üçün deyim və bezi çıxartdığıma görə işığın nə dərəcədə sərt vurduğunun şahidi oldunuz. Və yaxşı olar ki, məqsədə uyğun olar ki, siz həmin bezdən istifadə edəsiniz. Qeyd etdiyim kimi, biz təbii işıqdan da istifadə edə bilərik. Gördüyünüz kimi, pəncərə qarşısındayam və hal-hazırda işıq məni qane edir. Nəyə görə? Çünki çox da günəş şüaları yoxdur, sərt günəş şüaları yoxdur. Və yenə də təkrarlamaq istəyirəm ki, əgər sərt günəş işığı varsa, biz onu bezlə, parçayla yumşalda bilərik. Və mənim pəncərəmdə sərt işıq olmadığına görə mən tam rahatlıqla portret çəkə bilərəm. Gördüyünüz kimi mən tam rahat şəkildə portretimi çəkirəm. Üzümün bir hissəsi qaranlıqdır. Təbii ki, bunun üçün siz ağ kardondan, ağ kağızdan yaxud falqadan işıq qaytarmaq məqsədi ilə istifadə edə bilərsiniz. Məndə ağ kardon var, mən ondan istifadə edəcəm.
və onun vasitəsilə mənim üzümün bir hissəsi işıqlanacaq. Mən fərqi istəyirəm sizə göstərdim. Kardonsuz və kardonla. Qeyd etdiyim kimi portretdə gözlərin işıqlanmasına xüsusi diqqət yetirməliyik. Çəkdiyim portretdə də gördüyünüz kimi sol tərəfdən gələn işıq gözlərimin işıqlanmasına imkan yaratdı. Gördüyünüz kimi portret çəkilişində təbii işıqla istədiyimiz effekti aldıq. Bugünkü videomuzda portret çəkiliş haqqında danışdıq. Ümid edirəm ki, sizə faydalı oldu. Gələn videolarımızda görüşənə dək hələlik.